Learn and play. ألعب وأتعلم. هيا بنا. Salam aleykum aziz uşaqlar. Mənim adım Ulduzdur. Mənim 9 yaşım var. Bu bizim YouTube'da yeni kanaldır. Bu kanalda sizin de güzel İslam dinini inşallah öğrenecek. Bugün Ramazan bayramıdır. Sizin bayramınızı təbrik edirəm. Bu günleri biz uşaqlarla həm öğrenecek, həm də İslam dinini öğrenecek inşallah. Mən indi kardeşimi ve bacımı sizə tanışlayacağım. Mənim kardeşimin adı Salahattin, bacımın adı isə Saradır. Biz indi qonaqlarımızı qəbul edəcək. Artıq gəlirlər deyəsən. Ve bu da bizim kanalımız. Salam aleykum. Salam aleykum. Salam aleykum. Otur yerinize, oturun, oturun. Otur. Otur, otur, otur. Oturun, oturun. İndi mən sizi konuklarınızı tanış edeceğim. Bu bacının adı Ayşə, bu bacının adı Safiye, bu bacının adı Zara, bu kardeşin adı Mehmet, bu kardeşin adı Salahattin, bu kardeşin adı İbrahim, bu kardeşin adı Abdullah. İndi biz Quran surələri oxuyacaq. Mən birinci oxuyacaq. Mən Nasr surəsini oxuyacaq. Bismillahirrahmanirrahim. Nasrullahi vəlifət. Və reytən nəsət xudunə fidin nəfvacə. Fəsəb bir məbbi rabbinə. Vəstəxvi innəhu kənətəvvəbə. İndi isə Ayşə bacı bir dənə surə oxuyacaq. Qul əvzu bi rabbil fələq, min şərri mə xaləq, və min şərri qasikin izə vəqəb, və min şərri nəfəsət fil uqəd, və min şərri həsidin izə həsəd. Demək, sən hansı surəni oxudun? Fələq surəsini oxudun. İndi isə Safiye bacıya keçək. İndi gedək o hansı surə bilir? De görəm. Əl-qariyə, məl-qariyə, və mədrakə məl-qariyə, yəvmə yəkunun nəsu kəl-fəraşil məbsus, və təkunul cibəlu kəl-ihnil mənfuş, fəəmmə mən səkulət məvazinu fəmmuhu həviyə, və mədrakə məhiyə, nərun həmiyə. Sən hansı surəni oxudun? Əl-qani surəsini oxudu. İndi Səhə xanım oxusun. O hələ balacadır. Ona görə o hələ heç bir surə bilmir. İndi o inşallah böyüyəndə çoxlu surələr bilər. Keçək Məhəmməd, Həzrət Məhəmmədə keçək. Vəli əsr. İnnəl insənə ləfi xüsur. İnnəl ləzinə əmənun və əmilu salihəti və təvasəv bil haqq və təvasəv bil sabır. Əlbəttə bu hansı surə idi? Əsr. O hansı surədir Quran kitabında? Ən kiçik surə. İndi isə Salahəddin bəy oxusun bir dənə surə. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Məlik yumiddin. İyyəkə nəbudu və iyyəkə nəstəin. İhdinə sıratəl müstəqim. Sıratəl-ləzinə ənəmtə əleyhim. Qeyrin məğdubi əleyhim. Vəd-dəllim. Əmin. Əlbəttə bu hansı surə idi? Ən məşhur surə. Quran birinci surəsi. Əlbəttə. Fatihə surəsi idi. İndi İbiş qardaş oxusun bir dənə surə. Əlbəttə ki, bu balacadır. O da Sara kimi heç bir surə bilmir. Ona görə inşallah o da böyüyəndə bir neçə dənə surə öyrənir. İndi Abdullah qardaş. Görə o hansı surə bilir? Qul əuzu bi rabbin nas.
مالك الناس إله الناس من شر الوسواس الهمناس الذي يوسوس في صدور الناس من الجنة والناس. Bu elbette hansı sureydi? Nas. Nas suresi. Bu kadar. İndi mən uşaqlarla sual cavab edəcəm. Birinci sualım videonu izləyən uşaqlaradır. Deyin görüm, İslamın neçə şərti var? Zəhmət olmasa bu sualın cavabını rəylər bölməsinə yazarsınız. İndi isə ikinci sual. Raşidə xəlifələri kimdirlər? Kimlərdir və onlar neçə dənədir? Burada neçə nəfər bilir görəsən? İki nəfər. Abdullah və Ayşə. Birinci Abdullah bəy desin. Dörd dənə xəlifə var. Birinci Əbu Bakır, ikinci Ömər, ikinci Osman, dördüncü Əli. İndi isə Ayşə xanım desin. Rəşidə onlar Ömər, Osman, Əli və Əbu Bakır Əs-Siddiqdir. Aha. Üçüncü sual. Peyğəmbərimiz kimdir? Birinci desin Abdullah qardaş. Bu bizim Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləmdir. Məhəmməd. Bizim peyğəmbərimiz Məhəmməd sallallahu aleyhi və səlləmdir. Elə özü də özü də adı elə Məhəmməddir. İndi bizim peyğəmbərimiz Məhəmməd peyğəmbərdir. İndi isə Safiyə xanım desin. Bizim peyğəmbərimiz Məhəmməd sallallahu aleyhi və səlləmdir. İndi isə Ayşə xanım desin. Bizim peyğəmbərimiz Məhəmməd sallallahu aleyhi və səlləmdir. İndi isə dördüncü sual. Dördüncü sual da bu sualdır. Kəbəni kim dikib? Birinci desin. Gəl buradan başlayaq. Ayşə xanım desin. Kəbəni tikən İbrahim peyğəmbərimiz olmuşdur. Başqa kimsə olub mu? Xeyr. Əlbəttə, İbrahim peyğəmbər olmuşdur. Bir də onun yanında kimsə olmuşdur. Görək, onu kim deyəcək? İndi sən də görəm, onu kim tikib Kəbəni? İbrahim. Başqa? Bilmir. İkincisi, deyəsən, Silahəddin səbirsizliyi göstərir. İndi deyə, bunu saxlayaq, bu deyəsən bilir. Gəkəcək ofislərinə, görə axırda əgər düz olmasa, onda ofisi verəcək. Deyə görəm. Kəbəni kim tikib? Başqa? Heç kəs. Mən deyə İsmail demək istəyirəm. İsmail, deyəsə bu ki, qardaş dedi İsmail. İndi sən? Kəbəni tikib İbrahim və onun oğlu İsmail. Kəbənin məscidini isə bizim Həzrəti Həmbərimiz Məhəmməd sallallahu aleyhi və səlləm. Aha. İndi isə 5-ci sual soruşacaq. Deyin, görürəm. Bir dənə peyğəmbər olmuşdur. O peyğəmbəri bir dənə böyük balıq onu udmuşdur. Onu o suda xilas olunsun deyə onu balıq udmuşdur. Bu hansı peyğəmbər olub? Birincidən başlayaq. Ulduz mən də. Gəl buradan başlayaq, həmişə oradan başlayaq. İndi isə Ayşə xanım rəsi. Bu Yunus peyğəmbəri olmuşdur. Sən. Yunus peyğəmbər olmuşdur. Sən. Yunus peyğəmbər olmuşdur. Sən. Yunus peyğəmbər olmuşdur. Sən. Bu peyğəmbər Yunus aleyhissəlam idi. Bəs nə? Yunus aleyhissəlam. Bəs sən? Bilmir. O da inşallah böyüyəndə öyrənər. İndi isə 6-cı sual. 6-cı sualda. Kədə hansı şəhərdə yerləşir? Əlini qaldırsın. Sən. Məkkə şəhərində yerləşir. Sən. Məkkə şəhərində yerləşir. Hə. Məkkə. Sən. Məkkə şəhərində yerləşir. Sən. Məkkə şəhərində yerləşir. Sən. Bizim peyğəmbərimiz sallallahu aleyhi və səlləm yaşadığı yerdə Məkkə şəhərində yerləşir. Hə.
İndi isə uşaqların bir neçəsi özü sual verəcək. Birinci, deyəsən, bunlardan üç nəfəri sual vermək istəyir. Başqa heç kəs sual vermək istəmir ki. İndi isə başlayaq. Mən üç dənə sual verəcəm. Birincisi, bizim Peyğəmbərimizin, sallallahu aleyhi ve sellemin, Həmzə adlı əmini kim öldürmüşdür? Kim? Bilir bu sualın cavabını. Gəsən de. Onu vəhşi öldürmüşdü, sonradan isə İslamı qəbul etdi. Sən. O vəhşi idi, sonradan isə o İslamı qəbul etdi. Başqa kim? Sən, hə. O vəhşi idi, sonra İslamı qəbul oldu. Başqa bir şey sual cavabını bilmir? İnşallah onlar da böyüyəndə bilərlər. İkinci sual sorusun. Əbu Ləhəb, şey indi. O cənnətə girmədi, amma o cəhənnəmə girəcək. Orada onun üçün ot kim gətirəcək? Bu sualın cavabını kim bilir? Safiyyə xanım desin. Odlarını arvadı gətirəcək. Düzdür. İnsan üçüncü sual. Bilirsən mi? Bilalın dəvisinin rəngi hansı rəng olub və onu hansı əziyyətlər veriblər? Kimsə başa düşdü sualı. Bir dedi. Bilalın rəngin dərisi hansı olub və onu necə əziyyət vermişdilər? Kim bilir bu sualın cavabı? Sualın cavabı. Onun dərinin rəngi qara, ona isə böyük daşı onun üstünə qoyub belə əziyyət verirdilər. Başqa heç bir, görəsək kim sual vermək istəyir? Başqa kim sual vermək istəyir? Ayşə xanıma keçək. Neçədən sual? Bir. De. Bir peyğəmbər olmuşdur ki, o yuxuda görmüşdür. Ay və günəş və ulduzlar ona secdə edir. Bu kim peyğəmbərdir? Ha, deyəsən kimsələr bildi. De gedin. O Yusuf peyğəmbər idi. Sən? O Yusuf aleyhi və səlləm idi. Bu yuxuda göstərilir ki, o peyğəmbər olacaq. Bəli. Bu atası kim olub yəni? Yaqub. Tezdir. İndi başqa heç kəsin sualı yoxdurmu? Yox. Suallar bu qədər. İndi biz çay süfrəsindəyik. Mən indi dini hekayələrdən danışacağım. Və qalın uşaqlar isə mənə qulaq asacaqlar. Mənə bu deyəcəksin. Zəkir ev buranı. Ha, indi mən dini hekayələrdən birini danışacağım. Bu dini hekayənin adı Musa Peyğəmbərdir. Ona aid çoxlu hissələr var. Ona görə mən onun bir hissəsini danışacağım. Bu hissəsinin adı isə Sehirbazlar yarışıdır. Bir gün Musa Peyğəmbər Firavun üstündən gəlir, deyir. Sən niyə Allah ibadə etmirsən? Gölləri, dağları, heyvanları və bizi Allah yaradı. Ona görə sən ona ibadət etməlisən. Firavun bunu eşidib qəzəbləndi və dedi, necə nə olur o Allahındır? Bəs yaxşı, göllər, dağlar, nə bilim, çaylar, onlar hamısı bəyənmənim deyilmi? Sonra Musa Peyğəmbər dedi, hey, onlar sənin deyil, Allah göydədir, Allah göydə olur. Özü də ki, mən Allahın elçisiyəm. Mən səni gəlmişəm ki, səni düzgün yola aparım. Allaha ibadət edə biləsən. Onda Firavun yenə qəzəbləndi. Dedi, bəs deyirsən Allahın elçisisən. Siz də görün, hər bir elçinin öz sehri olur da.
öz seyirlərini göstərir. Musa Peyğəmbər Allahın ona verdiyi seyirləri ona göstərdi. Birinci seyir, əlindəki əsanı yerə atıb ilanı çevirdi. Sonra ilanı əlinə götürüb ilan özü əsaya çevirdi. Sonra ikinci möcüzəsini isə göstərdi. Əlini boynu üstünə belə qoydu. Sonra isə əlini belə çıxartdı. Onda əli nur kimi yanırdı. Sonra Fironla və onun əskərləri ona çox maraqla baxırdılar. Sonra Firon istəmədi ki, Allaha ibadət etsinlər. İnsanlar Allaha ibadət etsinlər. Onda qəzəbləndi. Dedi, mən inanmam, bəlkə sən, elə mənim ölkəmdə çoxlu seyirbazlar var. Hamısı səndən yaxşıdır. İndi bir gün mən seyirbazlar yarış edəcəm. Orada baxar, əgər mənim seyirbazlarım utsa, Allaha ibadət etməyəcəm. Yox, sən utsan, artıq biz Allaha ibadət edəcəyik. Bu vaxt, sonra Firon başladı. Bir gün artıq seyirbazların yarışı başlamışdı. Hamı seyirbazlar yarışına hazırlaşıb gedirdilər. Musa Peyğəmbər və onun dostu Harun Peyğəmbərlə getdi seyirbazlar yarışına. Orada artıq yarış başladı. Hamı maraqlı bu seyirlərə baxırdılar. Bütün seyirbazlar əlindəki əsaları yerə atdılar. Onların hamısı bir dənə ilana çevrildi. Musa da qorxudu ki, əgər o atsa, o da ilana çevriləcək. Ona görə bildi ki, o da bilməz bu oyunu. Onda Allah ona dedi, at, sən qorxma. Onda o, Musa Peyğəmbər əsanı yerə atdı. Əsa özü ilanı çevirdi. O, bütün ilanları yedi. Onun quyruğu çıxdı. Sonra isə altının belə ayaqları çıxdı. Sonra bütün seyirbazlar onu maraqlı baxırdı. Onda Musa ilanı əlinə götürdü və onda da ilan elə əsaya çevrildi. Əlbəttə bu oyunda Musa Peyğəmbər utdu. Onda seyirbazlar başa düşdülər ki, onlar səhv yola gediblər. Allaha ibadət etmək lazımdır. Firon bunu görüb dedi, sən yalanamsan, sən əlbəttə ki, sən seyirbaz işləyirsən, sən seyirbaz olmuşsan. Baz sözünü göstərirsən ki, biz Allaha ibadət edək. Onda seyirbazlar onda Firona dedilər, sən səhv deyilsən. Əlbəttə, Musa Peyğəmbər seyirbaz deyil. O, əlbəttə, Allahın elçisidir. Çünki hər biri elçinin öz sehri olur. O, bizi Allah yoluna çağırır. Biz də onda Allaha ibadət edəcəyik. Onda yenə Firon istəndi. Onda dedi, Allaha ibadət etsə, sizi elə öldürəm ki... Onda yenə də seyirbazlar dedi, sən neynisənsə bizi elə, ancaq biz yenə də Allaha ibadət etməliyik. Onda Firon hissləndi və bu seyirbazları öldürdü. Onda həyat yoldaşı Asiya. Onda da gördüb hərəkətini və elə bu vaxtdan da Allaha dualar, ibadət etməyə başladı. Bunu xəbəri tutan Firon qəzəbləndi. İstədi ki, Asiyanı öldürsün. Onda Asiya Allaha dua elədi ki, onun cənnətdə Allah bir dənə ev tikdirsin və Asiya öləndə, cənnətə gələndə həmin evdə yaşasın. Bundan sonra Firon da Asiyanı öldürdü. Onda da Asiya cənnətə gələndə həmin evdə qaldı. Bu qədər. Görəsən, kim İslam dininə aid bir hekayə bilir? Əlini qaldırsın. Kim? Abdullah. Bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm görür ki, cənnətdə Bilalın izləri qalır. İzləri qalır. O, Bilala deyir ki, sən niyə bizim
gözləməmişsən və bizdən qabağa çıxmasın. O deyir ki, Peyğəmbərə deyir ki, Allaha and içirəm ki, mən heç nə belə şey eləmirəm. Mən yalnız hər dəstəmazdan sonra 2 rükət namaz qılıram. Bu qədər. İndi heç kəs daha hədis bilmir ki, dinə hekayələrdən birini bilmir ki. Onda verişimiz bitdi. Verişimiz bitdi. Ramazan bayramınız mübarək. Salamu aleykum, Rahmatullah. Sağ olun. Assalamu aleykum, Rahmatullah.